kimi İnqilab Məmmədov da və start di səslənir beləliklə. Səbail zirə görüşü start götürdü. Maraqlı bir qarşılaşmaya ümid edirik. Səbail topu ələ keçirdi və yox özünə çox saxlaya bilmədi. Rəhim Sadıqovdan ötürmə irəliyir indi. Qonaqlar qapıya zərbə endirilir. Çox təhlükəli bir zərbə idi amma Səlahət Ağayev komandasını qoldan xilas edir. Hücum davam edir. Növbəti ötürmə Rəhim Sadıqov topladı. Baxır. Rəhim keçməyə çalışır. Keçirə gib ötürmə gəlir qapı qarşısına. Yenə müdaxilə var. Qapıya növbəti zərbə alınmadı və nəhayət ki topu çıxarırlar təhlükəli zonadan. Pedro Nuno uzaqlaşdırdı. O meydandan çıxardı. Bir daha baxırıq Eldar Quliyevin o təhlükəli zərbəsi və burada Səlahət Ağayev komandasını qoldan xilas etdi. Həmin o zərbənin təkrarı görüntüyə gəlir. Zəbli irəliyir. Ötürmə Rəhimə. Rəhimlən Sumaya. Suma. Sumanın zərbəsi və gol! 16-cı dəqiqə. Salifu Suma. Hesab açılır. Bir sıfır. Zirə. Oyunun əvvəlindən müşahidə olunan bu üstünlüyünü düzü qapı istiqamətinə təhlükəli zərbələr bir təhlükəli real qol ola biləcək bir zərbə olmuşdu. Eldar Quliyevin zərbəsini xatırlayırıq. Və bu dəfə isə Salifu Sumanın mövsümdə Zirənin 3-cü qolu, yəni bir dəqiqə dedim, bundan əvvəlki 2 görüşün hər ikisində 1-0-lı qələbələr var idi. 3-cü qolu vurur, qapçı çıxdı, qapçı bir qədər gecikmə var, toqquşma var burada eyni zamanda və hakim oyundan kənar vəziyyətdə var, bayraq havadadır, amma zədəli futbolçular var. Episodun təkrarına. Yoxsa burada qayda pozuntusu da var, ayağını çox yuxarı qaldırmış Məqsəd Sayıb. Yəni ötürmə anında hər halda bu oyundan kənar vəziyyət yox idi, sadəcə ora bu episodda Məqsədin ayağını belə yuxarı qaldırması rəqibin bir də Ağabala Ramazanov Məqsəd və eyni zamanda qapçı ilə toqquşma. Ötürmə anına baxaq, top ayaqdan çıxan məqama baxaq burada. Bəli, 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 bax. Bardea kimə ötürməsi? Cabirdən qapı qarşısı ötürmə cəhdi və qapıya zərbə, amma qeyri dəqiq alındı. Bir daha baxaq. 30-cu dəqiqə. Mehremiç. Amma Valdemar'ın ötürməsi indi top geri qayıtdı. Valdemar'dan yenə irəli ötürmə. Ağabey Ramazanov istiqamətinə. Qapıya zərbə indirilir və gol! 31-ci dəqiqə. Hesab bərabərləşir. Yadin Lugasi. Buradan Valdemar'ın ötürməsindən başladı hər şey. Geri qayıdan top qapçı da irəlidə idi. Mövqeyinə qayıda bilmədi. Məqsəd Sayevin geri qaytardığı top Lugasin önünə düşdü ki, onun da zərbəsindən sonra hesab bərabərləşdi. Bir daha baxırıq. Hesabın bərabərləşdirən qol bax bu cür vuruldu. Juan Renato. Qapı istiqamətinə, qapı çərçivəsinə yəni indirə biləcək zərbələr var. Cabir Əmirli. Ağabey Ramazanov yerdə qalır. Heç nə yoxdur qapıdan zərbə. Qomisin sol cinahla irəliyərək. Rəhim Sadıqov topu yaxşı qəbul edə bilmədi, amma top onun nəzarətində. Rəhim qapıya zərbə indirə biləcəkmi? İmkan vermirlər hələ ki. Rəhim top ondadır. İndi zərbə indirir, çıxardılar. Daha bir zərbə var, amma bu dəfə top meydandan çıxır. Ağabey Ramazanov, Bahadur, Cabir Əmirli. Səbail hücumda, Cabirdən qapı qarşıda ötürmə, başla zərbə alınmadı. Hücum davam edir, Gomis zərbəsi qeyri dəqiqdir. Araya girdi Pana. Süleyman, Ramalingon, Gomis, təhlükə var, Gomis zərbə. Yaxın küncə indirilən təhlükəli zərbə, amma dəqiq deyil. Anas Najah meydana daxil olacaq. Pana dayandırdı qisməti, topu ondan aldı. Gomis irəliyir. Daha bir hücum səbəbindən Gomis.
ötürmə etdi. Qapıya zərbə və qapçı təkrar zərbə qeyri dəqiq. Hər şey bax buradan başladı. Panan topu almasından. Gomis ötürmə etdi. Pananın zərbəsi qapçıdan geri qayıdan top. Təkrar zərbə isə qeyri dəqiq. Bardaya. Top ikisi qeyri dəqiq ötürmə alındı. İsmail İbrahim irəliləyir ondan ötürmə Paxmana. Paxtman. Paxtman və gol! 82-ci dəqiqə Paxtman meydana çıxdıqdan bir neçə saniyə sonra, bilmirəm dəqiqə tamam oldu olmadı amma çox qısa müddət sonra 82-ci dəqiqədə Paxtman. Hər halda burada oyundan kənar vəziyyət yoxdur gördüyümüz qədər ilə, yəni hər şey təmiz görünür. Və Paxtman isə qapının uzaq küncünə dəqiq zərbə indirməklə hesabı Zirənin xeyrinə dəyişir. Felipe Paxtman və bu da vardan gələn görüntü Zirənin vurduğu qol zamanı təbii ki, burada oyundan kənar vəziyyət. Suma keçdi. Suma ötürmə. Paxtman top qapıdan aralı keçir. Çevrildi zərbə indirdi amma zərbəsi dəqiq alınmadı Felipe Paxtmanın. Qısa pasla başladılar. Süleyman ötürmə gəlir qapı qarşısına. Zərbə və burada Səlahəddən zərbə var amma qeyri dəqiq. Bir daha baxaq Süleymanın zərbəsi və Səlahəddin endirdiyi bax bu zərbə. Süleymanın ötürməsi və Səlahəddin zərbəsi və bu da finalti. Finalti İnqilab Əhmədovun finalti Zirənin Səbaha üzərində 2-1 qələbəsi rəsmiləşdirir. 16 və 77-ci dəqiqələrdə Suma və Paxtman. 31-də isə Lugasi fərqləndi. Zirədən ardıcıl 3-cü qələbə və turnir cədvəndə liderliyi davam edir Zirənin. Biz isə sağ olaşır, hörmətli tamaşaçılar.